gənclərin məqsədsiz təhsil seçimi. Yəni gedirlər qəbul imtahana iştirak eləyirlər. Bəlkə də xəyallarında hansısa bir sahə, peşə var, amma bal həmin o sahəyə yetməyəndə ondan sonrası üçün fikirləşirlər ki, yaşa, hara olur olsun, tək ki universitet oxusun, tək ki diplomu olsun. Sonra o diplomla başqa sahədə də çalışmaq mümkündür deyə düşünürlər. Amma sonradan əlbəttə ki, hansı sahə olursa olsun, əgər öz peşəni sevmirsənsə, yəni nəyinsə xətrinə, ancaq diplom xətrinə oxuyursansa, bu öz nəticəsini verir. Sonradan iş tapmaqda da çətinlik çəkirlər, çox ciddi problemlər yaradır. Elə bunu araşdırmağa çalışmışıq, izləyək, nələrə diqqət etmək lazımdır, ixtisas seçimində hansı məqamlar önəmlidir. Dördüncü kurs energetika mühəndisliyi. Polis akademiyasını arzuluyordum. Bal bura düşdü, mən də oxudum burada. Mən Bakı Dövlətdə oxuyuram, geologiya üzrədir. Atam yardım, demiş ki, düşər, düşmədə, axırda pullar yardımcısı. Bəxtə gəldim elə bunlar üçün. Prosesin avtomatlaşdırılması, MİT fakültəsi. Əvvəldən hazırlaşanda məlumatlıydınız ümumiyyətlə ixtisasınız haqqında. Məsələn, məqsəd var idi mi ki, sırf bu ixtisasa təhsil almaq istəyirəm? Hazırlaşıb bura qəbul olmuşam. Məndə yavaş-yavaş həvəs yaranmışdı. Nəqliyyat mühəndisliyi. Bu barədə heç məlumatım yox idi. Biznes idarə edilməsi. Universitetə hazırlaşanda hansı ixtisas arzulayırdınız? Heç nə arzulamırdım. Nə gəldi, gəldi, bu gəldi. Sorğumuzdan da aydın olur ki, ölkədə çoxsaylı tələbə sırf ali təhsil, diplom almaq üçün məqsədsiz, istəksiz universitet oxuyur. Bəzən valideynlər müdaxilə edirlər, ailə müdaxilə edir. Bəzən gənclərə məsləhət verən olmur və sonra da deyirik ki, mən universitetin müəllimliyini bitirmişəm, amma taksi sürürəm. İxtisasların yeni seçimləri kör təbii aparılır və məntiqi nəticə olaraq təbii ki, onların istədiklərinlə universitetlərlə oxuduğu ixtisaslar bir-birindən uzlaşmır. Ekspert Elçin Əfəndi təklif edir ki, aşağı sinif şagirdləri arasında monitorinq aparılsın. Beləcə onların maraqları aydınlaşdırılsın. Ya Elm və Təhsil Nazirliyi tərəfindən və yaxud da ümumiyyətlə bu sahə üzrə məsul olan qurumlar, Dövlət İmtahan Mərkəzi və digərləri, istər Bakı şəhərində, istər Bakı şəhər ətrafı və bölgələrimizdə müvafiq olaraq konkret işçi qrup təyin etməli və həmin ərazilərdə təbliğat işlərini aparmalıdırlar. Həm ixtisas qrupları tanıdılmalıdır, həm də ixtisas qruplarının tabeliyində olan ixtisaslar ümumiyyətlə cəmiyyətə tanıdılmalıdır. Qarabağ Universitetinin fəaliyyətə başlaması ilə ölkədəki universitetlərin sayı 55-ə çatacaq. Ali təhsil müəssisələrinin əksəriyyətində eyni ixtisasların olması sonda bu sahədə işsiz kadrların çoxluğuna səbəb olur. Heç bir planlaşdırma aparmadan, bizim nə qədər müəllimə ehtiyacımız var bu öyrənilmədən, universitetlər eyni ixtisaslar üzrə gəncləri qəbul edirlər. Misal üçün, coğrafiya üzrə Bakı Dövlət də qəbul edir, pedagoji də qəbul edir, regionlar da qəbul edir. Universitetlər daha çox maliyyə vəsaiti qazanmaq üçün tələbə sayını və ixtisas sayını artırırlar. Nə üçün? Hər bir tələbədən 2000-3000 vəsait almaq üçün. Bəzi ölkələrdə universitetlər ixtisaslar üzrə qruplaşıb. Könül istər ki, bəzi universitetlər konkret olaraq müəyyən istiqamət üzrə ixtisaslaşınlar. Çünki belə olduğu təqdirdə keyfiyyətli kadrın hazırlanması daha məqsədə uyğun olar. Həmin ərazi üzrə eyni zamanda, yəni həmin universitet üzrə daha doğrusu, həmçinin burada digər universitetlərdə hansı ki kadr hazırlığı aparılır və kifayət qədər kadr bolluğu yaranır. Bununla bağlı təəssüf ki, heç biri şikayət etmir. Bugün Azərbaycanda vaxtı ilə 10 min tələbəsi olan universitetin indi 20 min tələbəsi var və bunlar bitirir və biz bununla da çoxlu işsiz ordusu yaradırıq. Və bu, bizə gələcəkdə həqiqətən də problem yaradacaq. Ona görə, bax, bu məqamlar nəzərə alınmalıdır, məsləhət verilməlidir, düzgün istiqamət getməlidir, orta məktəblərdə təbliğat getməlidir. Həm ixtisaslar, həm də gələcəkdə ixtisasına uyğun iş yerləri barədə abituriyentləri məlumatlandırmaq bəlkə də onlar üçün bir çıxış yolu ola bilər. Ona görə də bu mövzuda aidiyyəti qurumların vaxtında müdaxiləsi vacibdir. Hə, bu məsələ vacibdir, vacib olduğu qədər də qəlizdir. Kimisə qınamaq olmur, universitetdən kənarda qalmaq istəmir və balı ara düşürsə orada oxuyur. Bu da sonradan böyük işsizlər ordusunun yaranmasına gətirib çıxarır. Çünki sevmədiyi, qarşısına məqsəd qoymadığı sahəni oxumuş olur nəticə etibarilə. İndi bu sahəyə bir də məsələnin digər tərəfi var ki, onsuz da diplomu olmayanda da artıq elə bir o qədər təhsilli var ki, ali təhsilli var ki. Bəli. Bütün sahələrdə təhsil soruşurlar, diplom soruşurlar. Bir yəni, də məsələnin bu tərəfi var yəni. Heç olmamaqdan haradasa olması yaxşıdır desək. Yəni, keç olmasa bəlkə bu sahədə uğur qazandı da adam.